Alman seslen sen eyley, dallansan, dallansan. Kendime aşkla şakara, vallansan, vallansan. Sen kardeş derdimden rey, ağlansan, ağlansan. Ya Zeynep, ya Zeynep, ya Zeynep, ya Zeynep, ya Zeynep. Zeynep, ya Zeynep, Ucalı, ya Zeynep. Ya Zeynep, ya Zeynep, ya Zeynep, ya Zeynep, ya Zeynep, ya Zeynep. Abbas'ın ihyaresini çimballar, çimballar. Dayı Zehra'da cennette çim saflar, çim saflar. İmam yasına gələn irəli gəlməli, məclisə rönək verməlidir. Səsi ilə, duruşu ilə bizimlə bir cəgədə dayanmalıdır. Ələmi Hüseynin ətrafında dayanıb öz eşqini bildirməlidir. Hamınızı qabağa dəvət edirik. Kənarda duran qardaşlarım, kənarda dayanmayın. İmam Hüseyin əleyhissalamın yasına gəlib, burada sinə vurmaqla, ya Hüseyin deməklə iş kifayət eləmir. Eşq-i Hüseyin olan İmam Hüseyin məclisində vəhdət təşkil eləyər. İmam Hüseyin məclisində birləşər və Ağay-ı Hüseynin yasına rönənd verər. Biz bu günlərin bura evimizdən çıxıb gəlmişik. Niyyətimiz Hüseyin yasını saxlamaqdır. Niyyətimiz Kərbəlada keçirilən bu matəm mərasiminə vəhdətimizi qatmaqdır. Niyyətimiz ya Hüseyin deyərək İmam Hüseyin əleyhissalamın yanında olmağımızı deməkdir. Bugün İmam Hüseyin yasına gələn hər bir qardaşımız bilməlidir. Biz İmam Hüseyinlə birləşirik. Biz İmam Hüseyin əsgəriyik. Biz İmam Hüseyin aşıqıyıq. Biz İmam Hüseyinçiyik. İmam Hüseyin əleyhissalam şəhid oldu. İmam Hüseyin əleyhissalamın bugünkü günü sabahki aşurası, onun qanına qaltan olması,
onun Kərbəla çölündə şəhadətə yetişməsi bizim üçündür. Bir, bir şəxsin ki gözündə bir gilə, İmam Hüseynə yaş görülə, bilə cəhənnəm odu ona haram olar. Qəbrə gedən də, qəbr evində yatan da, o qaranlıq qəbirdə, o qorxulu gecədə, qəbr əzabını görən insan bilməlidir. Qəbrə yağından bir səs gələr, bu səs anamız Fatimə-i Zəhranın səsidir. Hanım Fatimə-i Zəhra qəbr evində yanaşar deyər, ey filan kəs, sən gecəydi evində yatmadın, gəldin İmamzadiyə. Niyə? Mənim oğlum Hüseynə yas saxlayasan, qorxma bu qəbr evində bala. Ey cavan, biləsən, bu günlərim İmam-ı Zaman, İmam-ı Zaman kənardan sənə baxır. Deyir, görün bu gələnlər Cəddim Hüseynə necə yas saxlarlar. Bu günlərim 12 imam kənardan ruhən baxar. Deyər, görək Hüseynə necə yas saxlarlar. Hüseyncan, sən məzlum isən. Hüseyncan, sən əsirsən. Hüseyncan, sən o şəxsisən ki, Qur'an yolunda şəhid oldun. Hüseyncan, sən o şəxsisən ki, haqq yolunda, ədalət yolunda balamdan keçdin. Hüseyncan, sən o şəxsisən ki, haqq ədalət yolunda, Əməviyyə qabağında dayandın, məni Üməyyə baş əymədin. Sən o şəxsisən ki, öz qanından şəhadət məktəbini yarattın, qəhrəmanlıq məktəbini yarattın, Hüseyncan.